Rusiya və Belarusun 200 min əskər, 80 döyüş təyyarəsi və yüzlərlə tankla Qırğızıstanda həyata keçirdikləri təlimdən sonra Avropada narahatlıq yaşanır. İki ölkənin hərbi razılaşması nəticəsində Avropanın ən ciddi düşmənlərindən olan Belarusiyaya veriləcək imkanları nəzərə alsaq, müharibə qaçılmaz görünür. Qeyd edək ki, Belarus lideri Aleksandr Lukaşenko Rusiyadan 400 zenit raket kompleksləri almaq üçün danışıqlar aparıldığını açıqlayıb. Ümumilikdə isə Rusiya Belarusa 1 milyard dollarlıq silah satacaq.